Yeri gelmişken ağır yaralanan ve müalicə için Yaşat Fondu tarafından Türkiye'ye gönderilen 4 qazimiz sağalarak vətənə geri dönüb. Onların karşıdaki aylarda müalicəsi için nəzərdə tutulan derman vasitəleri de fond tarafından təmin edilib. Ülkemizdeki həkimlerin rəyi nəzərə alınaraq hazırda daha 20 qazimizin müvafiq müayinə, müalicə ve rehabilitasiya prosesi Türkiye'de devam etdirilir. Türkiye'den yani hastaneden gelmişiz ve aparat olmuşuz ve her bir şey de öz qaydasındadır, her bir şey de düzelib ve min şükür Allah heç bir problem yoxdur. İnşallah indən sonraki hayatımızda da döyüşlerde qanımıza qədər də döyüşümüzdə olduq. İndən sonra da inşallah yenə də irəli gedəcəyik.